Bu gecə yaxşılıqlar arzulayaq. Yaxşılıqlar arzulamağın yollarından biri də yaxşıları sevməkdir. Hamı iddia edir. Şeytan deyirdi, mən abidəm. 6000 il şeytan Allaha ibadət elədi. Amma Allah necə yoxladı ki, ibadəti səmimi deyə yox. Bir yaxşısını çıxartdı qabağına Adəmi. Dedi ki, buna hörmət göstər görüm. Buna hörmət eləsən, sən doğrudan da yaxşılıqlara təzim eləmisən. Orada imtihandan kəsildi. Dəyərləri sevən adamlar dəyərlilərə dəyər verir. Dəyərliləri sevir. Bu səmimiyyət göstəricisidir. Bu az adama qismət olur. Yaxşıları sevmək az insana nəsib olur. Namaz nisbətən çox adama qismət olur. Oruc nisbətən çox adama qismət olur. Amma yaxşıları sevmək dinin bu hissəsi adama naz eləyir. Yaxşıların nazını çəkəsən, yaxşıların aşiq olasan, yaxşılara təzim edəsən, xidmət edəsən. Yorulmuram bu hədisi deməkdən, həm ümid verir, həm də mövzumuza aiddir. İza əradəllah bi abdin xeyran qəzəfə fi qəlbihi hubbəl Hüseyn və hubbə ziyarəti. Allah bir bəndiyə xeyir vermək istəsə, qəlbinə Hüseynin və ziyarətinin məhəbbətini salar. Hüseyni sevmək az şey deyil, yaxşıları sevmək az şey deyil. Çox da təkid eləməklə deyil, qəlbdə uyğunluq olmalıdır. İmam Cəfər Sadiq əleyhissalam Sabit adlı səhabəsinə deyir. Deyir ki, ya Sabit, mə ləkum vəlin nas. Deyir, Sabit, cəmatla nə işiniz var? Cəmatdan əl çəkin. Kuffu anin nas, cəmatdan əl çəkin. Cəmatı zorla, israrla bizi sevməyə dəvət eləməyin. İmam Cəfər Sadiq əleyhissalam deyir. Çox israr eləməyin bu işdə. Çox israr eləməyin. Ləyaqət olmasa xeyri yoxdur. Özü öldürməklə deyil. Bu iş ləyaqət istəyir. Hər adam oxşarını cəlb eləyir. Vəssalam. Hər adam oxşarını cəlb eləyir. Tayını tapır. Zorla deyil. Nə qədər təriflə, nə qədər başa sal xeyri yoxdur. Dedi, heç nə deməyim mən ümumiyyətlə, sizə tərəf cəmatı çağırmayayım. Dedi, çağır, belə də çox özü öldürmə. Elə de bir iki cümlə, qəlbində hazırlıq varsa gələcək. Ondan sonra dedi ki, göyərçinlə yuvası necədir? Göyərçinin yuvası elədir ki, hara aparsan apar, fırlanıb fırlanıb yuvasına gələcək. Amma yuvası deyilsə, nə qədər gətir qaçıb gedəcək, vilayətlə, yaxşıları sevməklə qəlbin misalı belədir. Yaxşıların məhəbbəti o göyərçin kimidir, qəlb də yuvadır. Əgər yuvasıdırsa gələcək, yoxdursa özü öldür, zorla gətir qoy yuvaya çıxıb gedəcək, uçub gedəcək. Qəlbdə həll olur. Hər şey qəlbdə həll olur. Hər şey. Təlhə ilə Zübeyir Əleyhissalamdan müharibə elədilər. İndi bir nəfər elçi göndərirlər, get Həzrət Əlindən danışıq apar. Bunların ən yaxın adamlarından biridir. Sözümü yekunlaşdırıram, hamının diqqəti məndə olsun ki, duaya yaxşı halından başlayaq. Bir dənə də hədis deyəcəm, hədisi qudsi, vaxt var da, onsuz da hamı evindədir, rahatdır. Mən də biraz əvvəlki illərə nisbətən rahat danışıram. Hətta bəziləri ki, biraz uzun olsa yaxşıdır, evdə otururuq, dinləyirik, ona görə. Təlhə ilə Zübeyir birini elçi göndərir, döyüşün qızğın vaxtında, deyir, ged Əli ilə danışıq apar. O gedmək istəyəndə deyir, diyan. Deyir, diyan. Diqqətli ola, Əli səni cəlb eləməsin. Onun məhəbbəti elədir ki, sənin ürəyi tutacaq, yaxında oturma. Çağıranda yanıva getmə, biraz uzaq otur. İşə bax. Biraz uzaq deyən onunla. Deyir, yaxşı getdim. Deyir, deyən. Onun bir adəti var ki, qonaq gələndə düşmən də olsa, süfrəyə nəsə qoyacaq, ona əl boş qaytarmayacaq. Yeməkdən, bir şeydən verəcək. Qəbul eləmə. Deyir, yaxşı bildim, gedirəm. Deyir, deyən,
bu ayəni oxu, sehrə düşməyəsən. Sehrə əleyhinə ayə deyir. Deyir, əşim, mən düşmənəm onunla, buraxın çıxım gedim. Lazım dedi ki, bunları elə. Əleyhissalam oturub çadırda, dedi ki, düşmənin elçisi gəlib. Keçir içəri, Həzrət Əli deyir ki, gəl, gəl otur. Deyir, yo, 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 mən elə bura yaxşıdır, köbut tərzdə. Elə qapının ağzı yaxşıdır. Deyir, qəmbər, bir şey gətir, bu yesin deyəndə, deyir, heç nə istəmirəm, toxam, yeməyə ehtiyacım yoxdur. Deyir, yaxşı. Sözün nədir, deyir, görüm. Görür ki, nəsə pıçıldayır dilinin altında. Deyir, hə, sənə sehr əleyhinə ayə öyrədiblər ki, mənim sehrim səni tutmasın. Qoy sənə deyim, bir dəfə yox, 70 dəfə oxu. Onu gələk 70 dəfə oxuyasan, gözləyirəm. Deyir, bu ayəni oxuyur 70 dəfə. Ondan sonra dirindi sözü. O da deyir ki, Təlhə ilə Zübeyr mənə filan sözü deyiblər sənə çatdırım. Qurban olduğum Əleyhisselam da sərt cavab verir. Sərt cavab verir, dedin, dur get. Dur get, deyir, bu durmur oturub. Baxır, deyir, dedim ki, dur get, de niyə oturmuşsan? Sözü dedin, cavabı aldın, dur get. Deyir, işivi gördün ya Əli. İşivi gördün ya Amir Əl-Möminin. Hara gedim? Təlhənin yanına gedim, Zübeyrin yanına gedim. Hara gedim? Sən niyə deyəcən özünü mənə göstərməmişdin ki? Mən niyə biçara edim ki, səni tanımırdım? Mən nə bədbəxt insan olmuşam ki, səni sevməmişəm? Mən qalıram sənin yanında. Bir şey istə mənim üçün ki, mən şəhid olum sənin yolunda. Elə ki, bu eşq ürəyimə düşdü da mən qala bilmirəm ki. Bax, belədir. Qəlbdə ləyaqət varsa belədir. Mən sənə düşmən deyiləm, mən bilmirəm nə üçün orada olmuşam, heç mən bilmirəm nə üçün orada olmuşam. Sənin kimi bir ağanı sevməmək olar. Allaha and olsun, mən kiməm Allahın adından söz verim, mən nə qədər danışsam azdır. Allaha and olsun ki, Allah hamını qəbul eləyəcək bu gecə. Yəqin bilirəm, özü də qəlblər sınıqdır, yer üzünə bu bəla nazil olub. İnsanların ürəyi sınıb, insanlar çarə axtarır. Allahın rəhmət nəzəri var yeryüzünə ki, bax, məndən heç yana qaçmayın, mənə tərəf gəlin. Neyinə sözdə mənə tərəf gəlin. İmam Rıza Aleyhisselam bir söz deyir, kim əstəğfurullah desə, tövbə eləsə, bağışlanmaq istəsə, bir dənə şərti var. Suizən eləməsin, yəni nə deməkdir bu? Yəni, bağışda deyəndən sonra şübhə eləməsin ki, görəsən məni bağışlayar ya yox. Bunu eləməsə bağışlayacaq. Görün, nə asandı məsələ. Ümid elə ümidin qədər bağışlayacaq. Ümid istəyir, ümid. Dünən ki, mümkün deyil, mənim Allahım qədir gecəsində məni qəbul eləməyə. Mümkün deyil. Ən sevdiyim hədislərdən biridir, bəlkə 10 illərdir, hər il qədir gecəsində bunu demişəm. Ha istəyirəm deməyim, deyəm təkrar olar, görürəm ki, yox, deməmək olmur bunu. Təkrar olsun da olsun təkrar. Qiyamət günüdür deyir, bəndəyə deyirlər ki, get cəhənnəmə. Əməl dəftərini sol əlinə verirlər, aparın cəhənnəmə. Əzab mələkləri çəkə-çəkə cəhənnəmə aparırlar. Cəhənnəmə tərəf gedə-gedə bu çönür arxaya baxır. Arxaya baxır, nəsə sözü var elə bil. Gedə-gedə çönür arxaya baxır. Allah deyir ki, soruşur ki, saxlayın onu, nəsə sözü var deyəsən. Deyir, nə sözüm var mənim bəndəm? Baxır, deyir, heç ümid eləməzdim, heç inanmazdım məni cəhənnəmə aparasan. Deyir, yaxşı, saxlayın, saxlayın onu. Heç vaxt ümid eləməzdim məni cəhənnəmə aparasan. Deyir, saxlayın. Saxlayın, onu bağışladım. Ümidim bunaydı bağışlanasan, gəl keç bağışlandın. Sonra maraqlı söz deyir, bu dəli eləyir adamı. Deyir ki, and olsun izzət və cəlalıma bəndəm yalan deyir. Dünyada əgər bu ümidlə yaşasaydı, işi bura gəlib çıxmazdı. Amma indi ki, ümid var, ümidini doğruldacam. Allah bizdən ümid istəyir. Ümid tələb eləyir.
Ne kadar adamlar ya Emir el-Müminin sizin lütfünüzle değişiblər. Ne kadar bədbəxtlər sizin sayenizde xoşbəxt olub. Biri getirdi oğlunu dedi ki, mən özüm əlinin aşıqıyam, oğluma aparım, oğlumdan nicaranam. Getirdi dedi, ağa sizinle tanış eləmək istedim ki, sevgisi görün var sizə, yoxdur, bir şey eləyin ki bu sizi sevsin. Həzrət Əli danışdırdı, biraz oturdular dedi, gedə bilərsiniz. Dedi, axı istəyirəm oğlum sizi sevsin, dedi, gedə bilərsiniz. Gəldilər dir evə, yeni yetmə cavan oğlandı. Evə daxil oldu, gördülər dizim qucaqlayıb oturub. Anası deyir ki, gəl çörək ye. Elə baxır bir nöqtəyə. Görür, danışmır heç kəsinə. Nə oldu sənə? Deyir, heç darıxmışam ağa üçün. Onsuz qala bilmirəm artıq. Onsuz qala bilmirəm. Mən Allahdan istəyirəm, ilahi, bugün, bu gecə bizim qəlbimizi də aşiq elə, sənin əlindədir. Sən bacararsan. Yaxşıları sevək bundan sonra, yaxşılıqları sevək. Bu hədisi oxuyum, sözümü yavaş-yavaş yekunlaşdırım. Qəlbdə nur görəndə necə eləyir? Həmin kafir yolun üstə durmuşdu, dedi Musa aleyhissalama. Dedi, ged Allah'a dinən ki, mən onu tanımıram, tanımaq da istəmirəm. Ged Allah'a dinən ki, nə onu istəyirəm, nə neymətini istəyirəm. Heç nə istəmirəm ondan. Heç Allahlığını da qəbul eləmirəm. Əsəbidir nəsə. Musa aleyhissalam getdi, cəmaatın sözünü Allaha çatdırırdı. Dedi ki, ilahi bir bəndim belə danışdı, pis danışdı. Dedi ki, onun nə Allahlığını istəyirəm, nə neymətini istəyirəm, heç onu tanımaq istəmirəm. Əsirgir neymətin də əsirgəsin mənlə. Musa Allah cavab verir Musaya, mənim peyğəmbərim, get mənim salamımı bəndəmə çatdır. Bəndəmə denən ki, o istəməsə də verəcəm. O üz çevirsə də, bəndəlikdən əl çəksə də, mən Allahlıqdan əl çəkməyəcəm. Musa aleyhisselam qayıdır, kafir məğrur məğrur diyanıb, deyir, dedin Allah'a mənim sözümü, deyir, dedim. Nə cavab verdi? Deyir, mənim Allahım əvvəla sənə salam göndərdi. Allahın salamı olsun sənə. Salam gətirmişəm Allahdan. İkincisi dedi ki, mən neymətimi kəsməyəcəm. İstəsə də istəməsə də. O bəndəlikdən əl çəkib, mənim Allahlığıma nə gəlib? Deyir, bunu deyəndə gördü ki, diz üstə getdi yerə, ağlaya-ağlaya deyir, Musa, doğrudan sənin Allahın bunu dedi. Dedi, bəli, dedi, Musa, nə gözəl Allahın var. Oyla mən də tanış elə. İstəyirəm ona iman gətirim, oyla yaşayayım.